Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İrakli Qobaxidzeni Gürcüstanın Başnaziri kimi fəaliyyətə başlaması münasibəti ilə təbrik edib. RTV Azərtaş istinadən bildirir ki, dövlət başçısı Gürcüstanın Başnazirinə ünvanladığı məktubda qeyd edib. Biz tarixən bir-birimizə dostluq və mehriban qonşuluq telləri ilə bağlı olan xalqlarımızın iradəsindən güc alan Azərbaycan-Gürcüstan münasibətlərinə xüsusi əhəmiyyət veririk. Qarşılıqlı etimad və dəstəyə əsaslanan dövlətlər arası münasibətlərimizin və əməkdaşlığımızın dinamik və hər tərəfli inkişaf eləyərək bugünkü səviyyəyə yüksəlməsi və yeni məzmun kəsb eləməsi bizi sevindirir. Əminəm ki, sağlam təməllər üzərində qurulmuş Azərbaycan-Gürcüstan ənənəvi dostluğu, qarşılıqlı faydalı əməkdaşlığı və strateji tərəfdaşlığı ölkələrimizin rifahı, regionumuzun çiçəklənməsi naminə birgə səylərimizlə bundan sonra da yüksələn xətlə inkişaf eləməyə və möhkəmlənməyə davam edəcək. Prezident İlham Əliyev İrakli Qobaxidzeyə möhkəm can sağlığı, xoşbəxtlik, dost Gürcüstan xalqının əminamanlığı və firavanlığı naminə qarşıdakı məsul fəaliyyətində müvəffəqiyyətlər arzulayıb.